Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Nərgiz Paşayeva'nın qızları hardadır və nə edirlər? Təbii Azərbaycan xalqının pullarını dağıtmaqla məşğuldudlar. Bilirsiniz ki, Nərgiz Paşayeva Mehriban Əliyevanın doğma bacısıdır və Nərgiz Paşayeva'nın qızları Türkiyədə biznesləri qurublar və indi də hal-hazırda Türkiyədədirlər. Azərbaycan xalqının milyardlarını oğurlayaraq bu ailə hakimiyyəti Dünyanın hər bir nöqtəsində öz imperiyalarını qurublar və o imperiyaları Azərbaycan xalqının qanı hesabına qurublar ki, öz ailələrini yaxşı yaşatsınlar, fəravan yaşatsınlar, amma Azərbaycan xalqı ac yalavac günə düşsün. Ona görə də bu günləri masonlara xidmət edir bu Nərgiz Paşayevanın qızları və Nərgiz Paşayevanın özü Azərbaycanda Azərbaycanlılara məhəl verirlər bu qızlar. Bilirsiniz ki, Norma Bayad Nərgiz Paşayeva məxsusdur və Nərgiz Paşayevanın neçə-nəcə -neçə bahalı restoranları Azərbaycanda mövcuddur. Eləcə də Avropada və Türkiyədə Bəli, nəyə görə? Çünki Azərbaycan xalqını bunlar əhatəyə alıblar və Azərbaycan xalqının malını, pulunu mülkməsmə ilə məşğuldular. Nərgiz Paşayevanın qızları Azərbaycan xalqına bu pulları qaytarmalıdılar. Artıq yetər, artıq yetər ki, bu qədər ölkədən vəsait daşıdınız, milyardları sovurdunuz, külək döndərdiniz və Azərbaycan xalqına səsliyirəm. Baxın, ətrafınıza Görün siz necə yaşayırsınız? Bu rejimin tulaları necə yaşayır və bu rejimin başında duranlar, məmurlar, deputatlar necə yaşayır? İndi özünüz qiymət verin. Siz bu yaşayışla razısınızmı?